Salam əziz izləyicilərim, xoş gördük hər birinizi. Bugün mən bir çox adamın sevdiyi kələm dolması yeməyini hazırlayacağam. Hazırlamağa keçmədən öncə kanalıma dəstək üçün abunə olub bəyənməyi unutmayın. İndi isə keçək hazırlanmasına. Bunun üçün mənə yarım kilo yağlı qoyun əti, 2 ədəd ət maşından keçirilmiş soğan, ciyərlərdən isə 1 dəstə şeşniş, 1 dəstə şüyüd, 1 dəstə cəfəri, 1 dəstə də göy soğan. Göyləri xırda-xırda doğrayıb ətin üzərinə əlavə edirəm və yarım istəkən yumru düyünü yuyub onu da ətin üzərinə əlavə edirəm. 2 xörək qaşığı tomat əlavə edirəm. 1 xörək qaşığı xörək duzu əlavə edirəm. 1 çay qaşığı tam dolu olmayacaq şəkildə də istiot əlavə edirəm və 1 çay qaşığı da sarı kök əlavə edirəm. Öncədən pörtlətdiyim kələmlərin isə qalın yerlərini kəsib çıxardıram. Kələmlərin qalın hissələrini kəsib qutardıqdan sonra əti əlimlə yaxşı qarışdırmağa başlayıram. Əti yaxşı qarışdırdıqdan sonra artıq hazırdır. Və mən kələmin qalın hissələrini qazanın dibinə əlavə edirəm ki, yemək yapışarkən, yanarkən yemək yanmasın. Qalın hissələri qoruyur yeməyin yanmağını. Və artıq dolmanı bükməyə başlayıram. Mən bir xörək qaşığı qədəvi ilə ət götürüb kələmin baş hissəsindən qoyuram və bükməyə başlayıram. Bu cürünə bükdükdən sonra baş hissələri, açıq hissələrini bu cürünə içəri basıram ki, ət dağılmasın qaynayarkən. Artıq büküb qutarmışam və qazana yerləşdirirəm bükdüyüm dolmaları. Mən İlk öncə dolmaları yerləşdirmirəm, büküb qutardıqdan sonra yerləşdirirəm və üzərinə çıxacaq qədər ilə də soyuq su əlavə edirəm. Soyuq su əlavə etdikdən sonra isə bir dənə dərin boş qabı dolmaların üzərinə çevirirəm ki, qaynayarkən dağılmasın dolmalar. Artıq qoyuram ocağın üstünə, yeməyimiz bişsin. Budur, yeməyimiz artıq bişdi, hazırdır. Çox gözəl, çox ləzzətli görsənir. Əminim ki, sizlər də bişirib hazırlayacaqsınız. Kanalıma dəstək üçün abunə olub bəyənməyi unutmayın. Bişirən hər kəsə nuş olsun. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik.